الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Birincisi, əziz qardaşlarım, ilk öncə özümə, sonra sizin hər birinizə çox böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsib edirəm. Və həqiqətən də Allah subhanə və teala mübarək kitabında buyurur ki, sizin ən hürmətiniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Və ilk öncə Rəbbimizə sonsuz sayda həmd sənalar olsun ki, Allah subhanə və teala bu günə toplanıb Rəbbimizi xatırlamağı, Peyğəmbər sallallahu aleyhi və səlləmi zikr etməyi bizlərə nəsib edib. Və bu neymətə görə Rəbbimizə sonsuz sayda həmd sənalar olsun. Elhamdülillah, həqiqətən də yəni bu günə toplanıb Allahın dinini xatırlamaq, Allahın ayətlərini, Peyğəmbər sallallahu aleyhi və səlləmin buyurduqlarını zikr etməyi xatırlamaq böyük bir neymətdir. Və bununla müsəlman bir kimsənin həyatında onun dərəcələri qalxır. Allah subhanahu taala məclislər səbəbi ilə onun günahlarını bağışlayır. Allah subhanahu taala müsəlmanları bu cür nə bu məclislərlə bir-birinə daha da sıx edir, bir-birinə daha da bağlayır. Buna görə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləm müsəlmanlar arasında olan bu bağı, qardaşlığı həmişə qeyd eləyərdi, həmişə önəmə çəkərdi, yəni irəli çəkərdi o. Ki müsəlmanlar bir-birlərini sevsinlər, müsəlmanlar bir-birinə qardaş olsunlar, arxa olsunlar, dayaq olsunlar. Ona görə də həmişə sinəsinə işarə edər, deyərdi ki, Allah qorxusu, yəni təqva buradadır. Və deyərdi ki, müsəlman digər bir müsəlmanın qardaşıdır. Onun malı, canı, namusu, qanı, hər bir şey toxunulmaz digər bir müsəlman üçün. Digər bir müsəlman üçün onun qanı da, malı da, namusu da, hər bir şey toxunulmazdır. Və Peyğəmbər sallallahu əllərini bir-birinə keçirdərdi o qardaşlığı möhkəmləndirməyi göstərdiyi üçün. Yəni, göstərərdi ki, yəni, bu cürlə bir-birlərinə sıxdılar, bir-birinə bağlıdırlar. Və həmçində səbəbləri Allah Rəsulü qeyd edib. Yəni, hansı səbəblər olmalıdır ki, o səbəbləri etdikdə bu qardaşlıq daha da güclənir. Müsəlmanlar arasında o sevgi daha da artır, daha da çoxalır. Müsəlmanlar bir-birlərinə olan o münasibət, bağlılıq daha da artır. Məsələn, əlhamdülillah ki, məsələn, bu cürlə həmişə toplanıb yəni, məclislər təşkil etməyi və Allahı zikr etməyi və Allah s.ə.v-in xatırlanıb bu özü o qardaşlığı möhkəmləndirən səbəblərdəndir. Niyə görə əhli sünnə və cəmaat deyir? Yəni, sünnə üzərində olan cəmaat. Çünki o cəmaatda bərəkət var. O cəmaatda Allah s.ə.v-in əli o cəmaatın üzərindədir. Allah s.ə.v qoruyur o cəmaatı. Ona görə də həmişə cəmaat şəklində olmaq bu cürlə o səbəblərdəndir ki, hansı ki, müsəlmanlar arasında olan sevgini, qardaşlığı daha da artırır. Ona görə də sələflər həmişə deyərdilər ki, yəni insan özü-özünə sual verməlidir ki, mən öz qardaşlarımı, din qardaşlarımı, yəni əqidədə, mənhəcdə eyni olan müsəlman qardaşlarımı necə sevirəm, Allah üçün sevirəm mi onları? Bu sadəcə hər hansı bir dünyavi bir iş bağlayır mənə onlar arasında. Ona görə bu dünyavi işlərə görə onlarla bağlanmışam. İnsan bu sualı özünə həmişə verməlidir. Və həmçinində bilməlisən ki, Allah üçün sevmək ki, onu Allah Taala hər bir kəsə vermir. Yalnız Allah Taalanın rəhm etdiyi kimsələrdən başqa, hansı ki, Allah Taala həqiqətən də o sevgi hissini, Allah üçün sevmək hissini Allah Taala istədiyi quluna bəxş edir. Və əlhamdülillah, birincisi, o sevgini, yəni qardaşlar arasında olan o sevgini möhkəmləndirmək üçün birinci növbədə Allah Rəsulü buyurur ki, əgər bir qardaşını sevirsənsə, ona bildir, öz sevdiyi. Yəni, qardaşını Allah üçün sevdiyi ona gedib bildir. Hətta Allah Rəsulü zamanında sahabələr gələrdilər Peyğəmbər s.ə.v-in yanı və Rasulullah s.ə.v soruşardı onlardan. Deyərdi ki, ya Rasulullah, mən olan qardaşımı sevirəm, Allah üçün sevirəm onu. Və Peyğəmbər s.ə.v buyurardı ki, sən de bu sevgini öz qardaşıma bildirmirsən. Bu həmçində unudulmuş sünnə əməllər içərisindədir. Günləri çox az bir müsəlmanlar görürsən ki, hansı bir qardaşına, yəni o cümlə yazır ki, Allah üçün mən səni sevirəm. Və Peyğəmbər s.ə.v deyərdi ki, ona əgər sən bu sevgini qardaşına bildirməmsə, get, ona o sevgini bildir. Və gələrdi və deyərdi ki, inni uhibbukə fillah, yəni mən səni Allah üçün sevirəm. Və bu dua da müsəlmanın qalasında var. Bu dua müsəlmanın qalasında qeyd olunur. Və həmçində insan sevirsə öz qardaşını Allah üçün o sevgini nə etməlidir, söylədiyimiz kimi bildirməlidir, deməlidir. Həmçinin o sevgini
yəni daha belə sıx bağlayan, yəni qardaşlığı möhkəmləndirən səbəblərdən biri də hədiyyələşmə idi qardaşlarım. Yəni müsəlmanların bir-birinə hədiyyə etmələridir. Bəxşiş, yəni hədiyyə bəxş etmələridir, hədiyyə verməli. İstənilən bir şey ola bilər. Görürsən ki, hətta insan küsülü olanda hər hansı bir hədiyyəni küsülü insana verəndə o istəsiniz onun qəlbi sənə isinişir, qəlbi sənə bağlanır. O küsürlüyü aradan qaldırmaq, arada olan kini, küdrəti aradan qaldırmaq üçün Peyğəmbər s.ə.v. hədiyyələşməyi bizlərə əmr edir, tövsiyə və buyurur ki, həqiqətən də müsəlmanlar bir-birinizə deyir, bir-birinizlə deyir, hədiyyələşin və bir-birinizi deyir, hədiyyə etməklə Allah-u Teala sizin aranızda olan o sevgi bağlarını daha da artıracaq, daha da çoxalacaq. Və həmçində Allah Rasulü tövsiyəsi o olub ki, əgər kimsə hədiyyə edirsə, o hədiyyəni geri almamalıdır. Yəni, mən hədiyyə etmişəm sənə, sonradan o hədiyyəni başa qaxın, yəni, filan kəsə, mən filan şeyi vermişəm, bağışlamışam və yaxud hədiyyə etmişəm. Və yaxud o hədiyyəni geri istəmək olmaz. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim ki verdiyi hədiyyəni geri istəyərsə, alarsa, sanki deyil, o insana bənzəyir ki, hansı ki, sanki itə bənzəyir, öz qustuğunu yalayan itə. Peyğəmbər sallallahu ona bənzədir. Öz hədiyyəsini geri alan kimsə. Onu ki, hədiyyə etmirsənsə, onu geri alma olmaz. Onu geri götürmək olmaz. Hətta o adam özü versə də belə sənə, o şeyi götürmək olmaz, qardaşlar. Və söylədiyim kimi, hədiyyələşmək müsəlmanlar arasında sevgini artırır. Və Şeyx Hüseymin Rəhməhullah deyir ki, insan hədiyyə etməyə görə deyir, savab qazanır. Və deyir ki, bu da ehsan olan əməllərdən, yaxşılıqlardandır. Və Allah isə deyir, muhsinləri, yəni yaxşılıq edənləri sevir. Yaxşılıq edənləri sevir. Həmçinin o sevgini arada artırmaq üçün səbəblərdən dəyərli qardaşlarım, salamı yaymaq, salamı çoxalmaq və həmçinin də salam verəndə ən gözəl şəkildə çalışmaq vermək. Necə ki, buyurur ki, hədisdə ki, Rasulullah sallallahu aleyhi və səlləm ki, Əssəlamu aleykum və rəhmətullahi və bərəkət. Və buna görə insan daha böyük, həm gözəl şəkildə vermiş olur o savabı, qaytarmış olur, və həmçinin daha çox savab qazanmış olur bu salamına görə. Ona görə də Allah Rasulü buyurur ki, iman gətirməyincə cənnətə girməzsiniz, bir-birinizi sevmədikcə də iman gətirmiş olmazsınız. Və sonra buyurur ki, sizə elə bir şey öyrənim ki, onu etdiyidə bir-birinizi sevəsiniz. Və Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, aranızda salamı yayın. Aranızda salamı yayın. Görürsən ki, insan salamlaşdıqca, kiminəsə daima salamı verdikcə, insanların qəlblərində də o isinişmə yaranır. Bir-birinə qarşı o sevgi, kin, küdrət aradan qalxır. Sonra başqa bir hədisdə gəlir ki, Allah Rasulü buyurur ki, soruşurlar ki, Allahın elçisi mənə elə bir əməl öyrətdi, o məni cənnətə daxil etsin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, həqiqətən də salamı yaymaq cənnəti vacib edən səbəblərdən, əməllərdən. Həmçinin müsəlmanlar arasında sevginin yaranması üçün səbəblərdən, dəyərli qardaşlarım, müsəlmanların bir-birləri üçün dua etmələridir. Müsəlmanların bir-birləri üçün dua etmələridir. Ona görə də həmişə də yəni, bu şeyi təkrarlayırıq ki, müsəlman bir kimsə dualarında qardaşlarını unutmamalıdır. Çünki, əlhamdülillah ki, nə qədər xəstə olan qardaşlar var, bacılar var, əzab əziyyət içində olanlar var, evsiz olan qardaşlarımız, bacılarımız var. Zülmə uğramış, məruz qalmış qardaşlarımız var, bazılarımız var. Ona görə də ümumi olaraq həmişə müsəlmanlar üçün öz dualarında yer ayır. Və bilginlə ki, necə ki, Allah Rasulü buyurur ki, insan qeybdə olan bir müsəlman bir qardaşı üçün, bacısı üçün dua etdiyicə Allahın mələkləri hansı ki onun üzərində təyin edib, o mələklər onun üçün dua edərlər. O mələklər də onun üçün dua edər, deyərlər ki, amin. Eyni nə dua etmirsənsə, o duanın eyni misli qədəri də sənə olsun. Eyni misli də sənə üçün olsun. Ona görə də sahabələrdən varid olub. Onlar hansısa bir səfərə gedəndə, həcc səfərinə gedəndə və yaxud da başqa bir uzaq bir səfərlərə gedəndə bir-birləri üçün dua etmələrini tövsiyə edərlər. Deyərlər ki, biz, sən uzun səfərə gedirsən, həcc ziyarətinə gedirsən, bizləri öz dualarında unutma. Bizləri öz dualarında unutma. Ona görə də bu müsəlmanların bir-birləri üçün dua etmələri mühümdür. Və həmçində o sevgini arada gücləndirmək üçün müsəlmanların bir-birlərini ziyarət etmələri, ziyarətləşmək o sevgini də artıran səbəblərdəndir. Ziyarətləşmək də mütləq
istər xəstəlik zamanı, istər adi bir vaxt olsun. Allah Rasulü həmişə məclislərində sahabələr üçün baxardı. Hansı bir sahabə gözünə bir neçə gün dəyməyəndə, yəni olmayanda o sahabə maraqlanardı ki, bəs filan kəs hardadır, niyə görə görsənmir? Və göndərərdi sahabələri ki, gedin onun evinə maraqlanın ki, niyə gəlmir bu, niyə görə yoxdur? Baxın, görün, Allah Rasulü necə maraqlanardı sahabələr. Ona görə müsəlmanlar da bir-birinlə maraqlanmalıdır. Hansısa bir qarda çətinlikdədirsə, xəstələnibsə, yığışmaq, gedmək onu ziyarət etmək, hansısa bir ehtiyacı varsa ehtiyacını qarşılamaq. Və bütün bunlar hamısı hədislərdə zikr olunur. Allah Rasulü buyurur, kimdir səhər ziyarətə gedərsə qardaşını, xəstə qardaşı, axşama qədər mələklər onun üçün dua edər. Kim axşam gedərsə səhərə qədər mələklər onun üçün dua edər. Allahdan bağışlanma diləyir. Və həmçində səbəblərdən o qardaşlığı möhkəmləndirmək üçün günahları tərk etmək. Günahları tərk etmək. Bu da sevgini artıran səbəblərdəndir. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni əgər deyir görsəniz ki, iki bir-birini Allah üçün sevən qardaşlar sonradan bir-birlərindən ayrıldılarsa, bilin ki, bu onlardan birinin etdiyi günahına görədir. Birinin etdiyi günahına görədir ki, görürsən ki, o arada o cürünə soyuqluq, o cürünə şeylər yaranır. Ona görə də günahlar həqiqətən aqibəti pisdir. Ona görə sələflər deyir ki, mən günah edəndə onun təsirini ailəmdə görürəm. Zövcənin itayəsizliyində, övladların itayəsizliyində, yoxud da miniyim görürsən sözümə qulaq asma. Ona görə də günahlar səbəbdir ki, müsəlmanlar arasında o sevgi, o qardaşlıq soyuyor, itir. Qeybət eləmək, böhtan atmaq, nəmmamlıq, söz gəzdirmək, söz aparmaq, bu cürlə şey, adı məsəl üçün boş-boş zarafatlar. Bunlar hamısı qəlbdə insan istərsən, o, ola bilər üzdə gülürük, amma o sənin içində o şeytan yer eləyir. Yer eləyir, o yer yavaş-yavaş şeytana başlayır onu sənə qarşına etməyə, böyütməyə. Başlayırsan, artıq işinə keçir, nifrətə keçir. Ona görə də gələk əvvəlcədən bu şeylərin qarşısını alasan ki, o sonradan yəni, o cürlə fəsadlara gətirib çıxarmasın qardaşlara. Ona görə də bu bəzi səbəblər idi sevgini müsəlman arasında yaratmaq üçün, qorumaq üçün. Allah subhanətə dua edirəm ki, Allah Teala sizləri dünyada və ahirətdə möhkəm bir kəlimə olan, ləyələkində Allah kəlməsi də sabit qədəm etsək. Amin. Bizləri dünyadan yalnız müsəlmanlarına sağlık etsək. Amin. Səhənəki Allahümdən. Və bihamdik. Əşhədu ən lə iləhə illə əntə əstəğfirullah.